Да. Çok tatlısın. Я каждым днем все больше и больше влюбляю. Алтайский край. А, bu. Rusiyadasan. Rusiyada. Как можно в России корову saxlamaq? Sən Rusiyadasan, indi Kürdəmirdəkilər yaşayanlar deyir bizim двоюродный qardaşımız, bizim oğlumuz, qohumumuz Rusiyada yaşayır. Rusiya, onlar Rusiyada yaşayanda bilirsən nə cür deyirlər ki, Rusiyada oğlanları nə tər böyüdürlər. Aleyküm selam, Vüqar. Я знаю, ты заметила? Нет, я ничего не замечаю, к сожалению. Я только умею замечать поступки. У нас ферма своя. Ну да. Allah bol eləsin. Allah sizə Allah inəklərinizi çoxlu-çoxlu tez-tez şişirsin ki, tez onları göndərər. Bilmirəm, firmada işlənən nə tərz şeylər deyirsən, ha? Dua eləyirsən. Haralısın? Azərbaycanlıyam. Милая я. Спасибо. Ənəs elə ondan arzulayıram sənə. Была бы ты рядом, была бы ты, была бы, я ничего не понимаю. Бы мы тоже не понимаю. Я бы тебе показал поступками. Да, конечно. Поступки, они везде, к сожалению. Без мы, без бы и без так далее. Нет. А так расстояние пока слишком у нас. Поэтому qalmışam da yurtdacıyım. Bilirsən. Aleyküm selam, Gagaş, aleyküm selam. Salam, salam. Расстояние, vay, расстояние de bir değil, iki değil, üç değil, dört değil, beş değil, altı değil. Ay Allah, что с тобой? В смысле? Mən səni tanıyanda burada mən heç kimi tanımıram. Hə, tək məni tanı bəsdir, heç kim lazım deyil. Salam, necəsən, nasılsın? Aleyküm selam. Теряем походу. Çox sağ ol, ürəksən, sən tək Azərbaycanlısın, sən. Salam Aysa boyu. Nasılsınız vəziyyət? Теряем девочку. Почему? Yaxşıyam, sən nətərsən? Yaxşı, sağ ol. Niyə, nə bildin, evlənmədin sən? Necə? Sən evlənmədin hələ? Yox, Niyə? nə bilim. Hələ subayçılıqdır. Ey, subayçılığın daşınat da. Aleyküm selam Şahin. Hə, Фермер решает. Что решает, кто решает? Sən harada işləyirsən? Мне, походу, тут нечего. Mən Azərbaycanda deyiləm, Я. İstanbuldayam. Salam aleyküm Çiçek. Aleyküm selam Çiçek ya da qız. Mən qız görəndə filmdə day başqa cür oluram. Ha,